Tacikistan'ın müxalifət liderlerinden biri güllələnərək öldürülüb. Tacikistan'ın Qrup 24 adlı müxalifət hərəkatının lideri kimi tanınan Umar Ali Qubatov gecə saatlarında İstanbul'un Fatih bölgəsində silahlı hücuma məruz qalıb. Türkiye mediasının haberine göre 47 yaşlı Qubatov tanışının evine konaq gedibmiş. Məlumata göre Qubatov gece küçüğe çıkıp bu zaman naməlum şəxs onun başını ateş açarak öldürüb. Polis hazırda Qubatovun tanışını aktarır. Hüquq-mühafizə orqanları qətlin müxtəlif versiyalarını araşdırır. Qeyd edək ki, Tacikistandan kaçan Umar Ali Qubatov 2012-ci ildə Rusiyada Qrup 24-ü yaradıb. Tacikistan Ali Məhkəməsi isə 2014-cü il 9 oktyabr tarixində Qrup 24-ü ekstremist təşkilat kimi tanıyıb. Cabir Məhmədov, Səs TV.